Bu həftədən uzadılmış karantin rejimindən mərhələli şəkildə çıxış planı hazırlanacaq. Bunu Nazirlər Kabinetinin Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov ASTV-nin efirində yayımlanan hədəf verilişində deyib. Hazırda bununla bağlı bizə iki əsas prinsip məlumdur. Mayın 4-dən sonraki dövrdə artıq karantindən çıxış mərhələsi başlayır. Karantindən çıxış isə mərhələli şəkildə həyata keçiriləcək. Biz artıq mayın 4-dündə mart ayındakı situasiyaya qayıtmayacağıq. Bu gözlənilmir. Bu barədə artıq fikir ayrılığı yoxdur və qərar qəbul olunub. Hansı mərhələlərin daha tez yumuşalmağa başlanılması və ardıcıllığı müzakirə olunur. Bu həftədən uzadılmış karantin rejimindən mərhələli çıxış planının detalları məlum olacaq və bu, qarşıdan gələn günlərdə ictimaiyyətə elan ediləcək, deyə İbrahim Məmmədov bildirib.